2020-ci ilin oktyabrın 31-i saat 22-dələrində Quba rayon Barlı kənd sakini Zeynəb İmanquliyeva'nın qəsdən öldürülməsi barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat daxil olub. Hadisə yerinə gəlib olan polis və prokurorluq əməkdaşları mərhumun maydını evin döşəməsində uzanıqlı vəziyyətdə aşkar ediblər. Kənd sakini Məhərrəm İmanquliyev etiraf edib ki, yaranmış mübahisə zamanı qızını əlləri ilə boğaraq qətliyyətib. Rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci. Qəstən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. İş üzrə dindirilmiş Məhərrəm İmanquliyev bildirib ki, Barlı kəndindəki evində həyat yoldaşı, oğlu və qızı ilə birlikdə yaşayıb. Zeynəb təxminən 2010-cu ildə Xaçmaz rayon sakini Vasif Babayev ilə ailə həyatı qurub və nikahdan 2 övladları dünyaya gəlib. 2017-ci ildə qızı ərəvindən qaçıb. Bir neçə dəfə yoldaşı onun telefonunda yad kişilərin nömrəsini görüb Bu zəmində aralarında yaranan mübahisələrdən sonra onlar boşanıblar. O, qızının ərinə qarşı etdiyi hərəkətlərə görə ayrılmasına etiraz etməyib. Bütün səfərlərin övladında olduğunu görüb. Boşandıqdan sonra Zeynəbi öz evinə gətirib. Uşaqlar isə vasifin evində qalıb. Evə gətirərkən qızına əxlaqsızlıqla məşğul olmamasını, ər evində etdiyi xoşa gəlməz hərəkətləri təkrarlamamğı, onu cəmiat çərçivəsində biabur etməməyi tapşıraraq nəsihətlər verir. Sonuncu da həmin hərəkətləri təkrarlamayacağına dair sözlər verib. Buna baxmayaraq Zeynəb yenə də xoşa gəlməz hərəkətlərini davam etdirib. Hətta bir dəfə yatdığı otağın pəncərəsinin dəmir barmaqlığını gecə vaxtı çökərək çıxıb, gedib və uzun müddət evə qayıtmayıb. Bununla bağlı o rayon polis şöbəsinə müraciət edərək ərizə yazıb. Aparılmış araşdırma nəticəsində məlum olub ki, qızı Bayram adlı Xaçmaz rayonunun Müzəffərobad kənd sakini ilə qaçıb. Buna baxmayaraq atası övladını yenə bağışlayıb. Qızı ayrılaraq evinə qayıdanda üzərində mobil telefonu olmayıb. Kənar şəxslərlə danışmaması üçün Zeynəbə telefon işlətməyə icazə verməyib. Qızına yalnız qardaşı ilə birlikdə bağlarda meyvə yığmasına icazə verib. Oktyobrun 31-i saat 21-raddələrində həyat yoldaşı və oğlu qonşuluqda yaşayan qardaşının evinə gediblər. Ayaq yoldan getmək üçün təlvarın altına keçdikdə Zeynəbin orada olmadığını görür. Ayax yolundan qızının səsinin gəldiyini eşidib ora yaxınlaşanda onun kiminləsə telefonla danışmasını eşidib. Bir az dayandım burada çıxdım tutdum ağamı elə bu hmm. qovun. Burada dalaşmaq, mübahisə eləmək baş verdi yox? nə? yoxsa yox. Yox, burada yox. Nədə yox hadizəbə. Kim qaçmasın da gördüm mə ağ bildik axtaracağam, ona xəssiyyətim yaxşıdır. Qaçırdım qovuna yoxsa qaçacaq arxından. Bir telefonda kimlə danışdığını bilərdiniz? Bilmirik. Əvvəl bildirdiniz o telefon olduğunu. Te Telefondan xəbəriniz olub? Yox heç. Evin içərisinə aparıb ondan telefonu tələb edəndə Zeynəb telefonun olmadığını söyləyib. Üzərinə axtaranda isə qara rəngli mobil telefon tapıb, əsəbləşərək onu kənd cəmiatı arasında hörmətdən saldığını və biabər etdiyini deyib. Telefonu hər yerdən çıxartdı, salaca yer etmişdi. Şəhərlərlə. Şəhərlərlə izlə. Telefonu tapandan sonra nədir sizə? Siz e nə hansı hərəkətlər elədiniz? üçünə də riyop pişdim istəyirdim də bir tap çıxdı da o çıxmayanda məna heçə yoxdur. Ay, mən danışım da heç olub pişici, sağ ki oturursan, otur. Biz yeyənməyi iç. Danışarız. Am neçədə keçəcək. Daha sonra qızını boğaraq öldürüb, evdən çıxaraq qardaşının evi tərəfə gedib. Həyat yoldaşını və oğlunu səsləyərək evə çağırıb. Onlara Zeynəb'in meydını göstərərək onu öldürdüyünü bildirib. Həyat yoldaşı ağlayaraq Zeynəbın bədəninin isti olduğunu söyləsə də, təcili tibbi yardım çağırmaq istədikdə buna artıq ehtiyac olmadığını deyib. Zərər çəkmiş şəxsin hüquqi varisi Gülzarə İmanquliyeva ifadəsində göstərib ki, 2017-ci ildə küləkənin vasif həyat yoldaşının Xaçmaz rayonunun Müzəffərova kəndində olan Bayram adlı dostu ilə gizlindən telefonla danışmasını eşidib. Qızı özünü öldürəcəyini deyərək vasifi də qorxudub. Buna görə də o, həyat yoldaşını bağışlayıb. Bir neçə gündən sonra Zeynəb bayrama qoşularaq evdən qaçıb, amma 3 gündən sonra geri qayıdıb və əri yenə də onun günahından keçib. 2018-ci ildə məhkəmə qaydasında boşanlıqdan sonra həyat yoldaşı Məhərrəm onu bağışlayaraq Zeynəbi evinə gətirib və ona bir daha əxlaqsız hərəkətlərə yol verməməsini tapşırıb. Qızı ilk vaxtlar özünü yaxşı aparıb, amma bir müddət sonra evdən qaçıb. Daxil olmuş ərizə əsasında polis əməkdaşları müəyyən ediblər ki, Zeynəb Çöhnə Xaçmaz kəndindədir. Buna baxmayaraq yoldaşı övladını yenə bağışlayıb. Şahid Bayram Seydəliyev bildirib ki, o Xaçmaz rayonunun Müzəffəroba kəndində ailəsi ilə birlikdə yaşayıb və fərdi qaydada taksi kimi fəaliyyət göstərib. Zeynəb İmanquliyeva-nı həyat yoldaşı Vasif Babayev vasitəsilə tanıyıb. Belə ki, Vasif və ailəsi onun müştərisi olmaqla daim avtomobilindən istifadə edib. İlk vaxtla Zeynəb ilə hər hansısa bir münasibəti olmasa da, sonradan 2018-ci ilin mart ayında qadın ərinin telefonundan ona zəng edərək ondan xoşu gəldiyini bildirib. Daha sonra Zeynəb yoldaşından Cizlin özünə mobil telefon alıb və həmin nömrədən zəng edib. Mütəmadi onunla danışıb. Günlərin birində qadın zəng edərək görüşmək istədiyini deyib və buna görə öz avtomobili ilə Zeynəbi evlərindən götürüb, Xaçmaz şəhərinə gətirib. Avtomobildə cinsi əlaqədə olublar. Daha sonra onu evlərinə aparıb. Vasif Zeynəb'in onunla gizli şəkildə danışmasından şübhələnib və məhkəmə yolu ilə Zeynəbdən boşanıb. Ayrıldıqdan sonra qadın Quba rayonuna, Atasevə qayıdıb və bir müddət onların münasibətləri kəsilib. 2019-cu ilin əvvəllərində Zeynəb tanımadığı nömrədən zəng edərək onu hələ də unuda bilmədiyini deyib. Növbəti gün evin pəncərəsindən çıxıb Xaçmaz şəhərinə gəlib və ona zəng edərək görüşmək istədiyini söyləyib. Görüşəndə Zeynəb evə qayıtmaq istəmədiyini və onunla birlikdə yaşamaq istədiyini deyib. Buna görə də o qadını köhnə Xaçmaz ərazisində yerləşən tikliyə aparıb. Təxminən 1 aydan sonra həyat yoldaşı Zeynəb ilə münasibətini bildiyindən evdən çıxıb gedib. Ailəsində problemlər yarandığını bildirərək ondan atasının evinə qayıtmasını xahiş edib. 2021-ci ilin yanvar ayında Zeynəbin qətlə yetirildiyini eşidib. Zeynəb İmanquliyeva-ya məxsus mobil telefona baxış keçirilib. Orada sevgi və intim münasibətlərinə dair mesajlaşmalar aşkar edilib. Məhkəmə iclasında Məhərrəm İmanquliyev ittiham üzrə özünü təqsirli bilib. Zərər çəkmiş şəxsin hüquqi varisi bildirib ki, təqsirləndirilən şəxslə barışıb və ona qarşı şikayəti yoxdur. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Məhərrəm İmanquliyev cəzasını ciddi rejimli caza çəkmə müəssisəsində çəkməklə 10 il müddətinə azadlıqdan məhrum olunub.